Devam edirik. 1920-ci il aprelin 28-də Azərbaycan Demokratik Respublikası süqut etdi. Onun ərazisində qurulan yeni dövlətin adı Azərbaycan İctimai Şuralar Cumhuriyyəti idi. Yeni yaradılan dövlət öz pulunu da tədavülə buraxdı. 1920-ci ilin mayında 500, 1000 və 5000 rubllıq əskinaslar dövrəyə buraxılsa da, ölkədə bir müddət ADR-in pulları da paralel işləndi. Bir il sonra 10 və 50 min rubllıq əskinaslar tədavülə buraxıldı. 1922-ci ildə buraxılan əskinasların nominalı isə daha böyük idi. 100 min, 250 min və 1 milyon rubl. Nəhayət, 1923-cü ildə sonuncu seriya 5 milyon rubl dövrəyə çıxdı. Bu, numizmatika tariximizdə həmin dövrədək buraxılmış ən böyük nominallı əskinas idi. 1923-cü ilin yanvarında Azərbaycan rublu yerini Zaqafqaziya rubluna verdi. Zaqafqaziya Sosialist Federativ Sovet Respublikası rəhbərliyi hesab edirdi ki, 3 respublikanın pul sistemlərini birləşdirməklə inflyasiyanı azaltmaq mümkündür. Lakin bunun əksi oldu. 1924-cü ildə dövrəyə 1 milyard rubl nominalında kağız pul buraxıldı. Bu isə ümumiyyətlə vətənimizin tarixində ən böyük nominallı puldur. Vüqar Ələsgərov, Kazım Quliyev, İqtisadiyyat Xəbərləri.